Salamlar əziz gənclər, hər birinizi xoş gördük. Telefonlarınızın səsini yüksəldin, çünki bugün sizə rəqs illüziyasını bəhs edəcəyik. Hazırsınızsa başlayaq. Filmlərdə, hekayələrdə, hətta real həyatda belə rəqs edən insan gördükdə içimizdə bir maraq və paxıllıq hiss oyanır. Sizdə də mi belədir? Yaxşı, bəs bunun səbəbi nədir? Rəqsdə bizi özünə çəkən nədir belə? Gəlin bunu birlikdə öyrənək. Rəqs qədim zamanlardan dövrümüzə qədər uzanan iki insanın bir araya gəldiyi zaman bir-birini sadəcə cümlələrdə deyil, eyni zamanda duyğularında da başa sala biləcəyi mədəniyyətdir. Hal-hazırda hər birinin özünə məxsus xüsusiyyətləri olan bu sənət növünün çoxsaylı üslubları var. Zamanla dəyişmiş breakdancing və funk stillərin dövrü sona çatmış, hip-hop musiqiləri ilə əvəz edilmişdir. Beləcə, musiqi dəyişimi ilə rəqs dəyişimi olmuşdur. Günümüzdə keçmişdən gəlməsinə baxmayaraq, dəyişimi məruz qalmamış bir çox rəqs subları da var. Tango öz zərafəti, hip-hop sürəti, samba hamarlığı ilə seçilərkən, capoeira kimi mübarizədən doğan bir rəqs subu da var. Capoeiranın həm rəqs, həm də idman olduğunu düşünə bilərsən. Capoeiranın döyüş kimi görünməsi onun əsas ifadə vasitəsi və yaradılmasının arxasındakı məqsəddir. Təməl hərəkətləri isə Angolada gənc Afrikalı kişilərin istifadə etdiyi bir növ istək rəqsindən əmələ gəlmişdir. Buna görə də qədim zamanlarda qul alanda bu hərəkətləri görmək çox normal qarşılanırdı. Zamanla bu hərəkətlər qullar arasında yayğınlaşmış bir məşq növünə çevrilir və sonralar azadlıqlarını əldə etmək üçün sahiblərinə qarşı istifadə edilirmiş. Günümüzdə isə bu rəqs bir çox gənc tərəfindən tanınır və sevilir. Bütün yazılanlara əlavə olaraq demək istəyərəm ki, capoeiranın da bütün idman növləri kimi sağlamlığa bir çox faydası var. Bunlardan bəziləri inkişaf etmiş tarazlığı qorumaq, düzgün onurğa sütununu inkişaf elətdirmək və qan dövranını, eyni zamanda ürək sağlamlığını təmin etməkdir. Bədəninizi hərəkət etdirən bütün idman növləri faydalıdır. Capoeirada öz müxtəlifliyi ilə digər rəqslərdən seçilsə belə, məhz bədəninizi hərəkət etdirməsinə görə istisna deyil məncə. Rəqs müxtəlifliyə hörmət etmək və anlamaq məqsəd daşıyır. Təbii ritmindən və ya rəqs imkanlarından asılı olmayaraq, hər kəs ondan həzz ala bilər. Belə yanaşmalardan yola çıxmış Beynəlxalq Teatr İnstitutunun rəqs komitəsi, rəqsin insan həyatında əhəmiyyətinin fərqinə varmış və 1982-ci ildə Beynəlxalq Rəqs gününü təsis eləmişdi. Müxtəlif mədəniyyətlərə malik olan rəqs, Azərbaycan ədəbiyyatında və folklorunda da öz yerini daimi şəkildə saxlamış və inkişaf elətdirmişdi. Azərbaycanda da uzun tarixə malik olan rəqsin, Qobustan qaya rəsimləri üzərində əksini tapması bunun bariz nümunəsidir. Azərbaycan rəqslərinin adları, tarixi ərazilərimiz, bitki və gül çiçəyi adları, qəhrəmanlıq timsalı ilə bağlı bir çox mövzuları əhatə eləyir. Döyüşə çağırışı ifadə eləyən cəngi rəqsi Deyilənə görə, qədim Oğuz tayfalarında qəbilələr arasında döyüş, güləş zamanı, yarışlarda, hərbi mərasimlərdə istifadə olunarmış. Bir başqa rəvayətə görə, Ağdam ilə Göytəpə arasında uzun bir dərə varmış. Uzun dərə tərəkəmələrin düşərgəsi olmuş, onlar yaylaqlara və qışlaqlara gedərkən burada əylənib, eyni zamanda rəqs edərmişlər. Uzun dərə rəqsinin adının bu rəvayətə həsr olunduğu da deyilir. Bəs siz necə, rəqs eləməyi sevirsinizmi?